Haziranın davamı kimi qan dövranı pozğunluqları haqqında sizə məlumat vermək istəyirəm, əziz tələbələr. Qan dövranı pozğunluqları şərti olaraq 3 qrupa bölünür. Damarlarla əlaqədar toxumanın qanla təchizatında baş verən patologiyalar bu qrupa arterial və venoz ispiremiyalara aiddir. Damarların divarının keçiriciliyinin və damar tamlığının pozulması ilə əlaqədar olaraq baş verən dəyişikliklər, bura qan axmalar, yəni hemorragiya və plazmorragiya aiddir. Və qanın axınında və reoloji xüsusiyyətlərində baş verən dəyişikliklər, yəni hemodinamikada və hemostazda baş verən dəyişikliklər, burada tromboz, emboliya, staz, slaç fenomeni və s. yəni aiddir ki, bunlar haqqında sizə məlumat verəcəm. Hiperemiyalar çox rast gəlinən patologiyalardır. Tibbi praktikada bununla çox qarşılaşırıq. Buna dolqanlılıq da deyilir. Üzv və ya toxumalarda qan damarlarının kəskin şəkildə genəlməsi və qanla dolması ilə xarakterizə olunur. Bunlar bölünür arterial və venoz hiperemiyalara, ümumi və yerli olaraq, deməli, hiperemiyalara bölünmüş olur. Arterial hiperemiyalar adından da göründüyü kimi, toxumaya gələn arterial qanın miqdarının çoxalması nəticəsində baş verir. Bunlar ümumi və yerli olur, fizioloji və patoloji olur. Patoloji, ümumi arterial hiperemiyalar bir o qədər də yəni morfoloji baxımından əhəmiyyət kəsb etmir. Burada toxumaya gələn arterial qanın miqdarı artır, toxumada qızartı, temperaturun yüksəlməsi müşahidə edilir. Patoloji yerli hiperemiyalar, arterial hiperemiyalar isə müəyyən qədər patolojiyalarından özünü göstərə bilir. Bunlara anjionevrotik, kollateral, postanemik, iltihabı, vakat, arteriovenoz anastomozların açılması nəticəsində baş verən hiperemiyalar aiddir. Yəni slayddan gördüyünüz kimi daha çox iltihabın bir atributu kimi iltihab olan yerlərdə arterial hiperemiyalar daha çox müşahidə olunur. Bu da bir müdafiə xarakterli bir reaksiyadır. Aşağıda isə onun tam əksi olaraq hipoksiya ilə əlaqədar olaraq venoz damarının tıxanması nəticəsində toxumadan gedən venoz qanının ləngiməsi ilə əlaqədar olaraq bir sianotik bir prosesin deməli sxematik şəkli verilmişdir. Venoz hiperemiyalar morfoloji baxımından daha çox əhəmiyyət kəsb edir. Ona görə onun üzərində dayanmaq istəyirəm. Venoz hiperemiyalar venoz qanın toxumadan getməsinin ləngiməsi nəticəsində baş verir. Buna bir durğunluq hiperemiyası da deyilir. Bu zaman bütün üzv və toxumalarda sianoz baş vermiş olur. Ümumi və yerli olmaqla iki qrupa bölünür. Ümumiyyətlə, ümumi venoz hiperemiyaların əmələ gəlməsi daha çox ürək çatışmazlığı ilə bağlı olur. Xüsusilə də sol mədəcin çatışmazlığı zamanı venoz durğunluq kiçik qan dövranında bir hipertenziya səbəb olur, sağ mədəcin çatışmazlığında isə böyük qan dövranında baş verir. Əgər ürək damar çatışmazlığı bir uzun müddət davam edərsə, yəni aylarla və illərlə davam edərsə, onda hər iki qan dövranında bir venoz durğunluq yaranmış olur. Bu, yəni ümumi venoz durğunluq kimi biz bunu qəbul edirik. Sadəcə praktikada bunun kəskin və xroniki formalarına rast gəlirik. Kəskin venoz hiperemiyalar adından göründüyü kimi, bu daha çox kəskin ürək çatışmazlıqları fonunda yaranmış olur. Məsələn, bir miokard infarktı baş verərsə, kəskin miokardit olarsa hər hansı bir səbəbdən, istər infeksiyon mənşəli olsun, istər toksiki miokardit olsun və s. Miokardın kəskin və yaxud da işemik distrofiyası olarsa, yəni bu fonda özünü göstərir. Xroniki ümumi venoz hiperemiyalar isə xroniki ürək çatışmazlıqları nəticəsində baş verir. Bu uzun müddətli, yəni koronar damarların patologiyaları, ürək qüsurları, istər qazanılmış, istər anadan gəlmə ürək qüsurları, kardiosklerozlar, xroniki davam edən miokarditlər və kardiomiopatiyalarla bağlı olur. Kəskin ümumi venoz hiperemiyalar bütün üzv və toxumalarda kəskin venoz bir dolqanlılıq meydana çıxmış olur. Ödem, burada bu zaman diabetes qansızmalar, distrofiyalar, bəzi hallarda isə nekroz ocaqları da inkişaf edə bilir. Yəni bu da tibbi baxımından bir o qədər
belə deyək, morfoloji baxımından bir o qədər əhəmiyyət kəsb etmir. Bəzi orqanlarda isə həyatı vacib orqanlarda, məsələn, baş beyində kəskin ümumi bir venoz durğunluq, qan dövranı pozğunluqlarına səbəb ola bilər və bu da ciddi olaraq, yəni daha çox hipoksiyaya həssas olan toxumalarda ciddi dəyişiklik törədə bilər və yaxud da ki, durğunluqla əlaqədar əgər diabetes qan sızmaları olarsa, yenə də məsələn baş beyində ciddi dəyişikliklərə səbəb ola bilər. Əksər hallarda isə bu bir o qədər ağırlaşmalarla müşahidə olunmur. Bizi daha çox maraqlandıran xroniki ümumi venoz hiperemiyalardır. Bu zaman uzun müddətli bir venoz durğunluq əmələ gəlir. Bu da parenximatoz orqanlarda, xüsusilə dediyimiz kimi oksigenə həssas olan orqanlarda ciddi dəyişikliklərə gətirib çıxarmış olur. Bu baxımdan uzun müddət davam etdiyi üçün xroniki hipoksiya üzv və toxumalarda parenximatoz elementlərin sıradan çıxmasına və onlarda fibroz toxumanın əmələ gəlməsinə, orqanların deməli sklerozlaşaraq bərkiməsinə və deformasiyasına səbəb olmuş olur. Bu kimi ümumi əlamətlərdən başqa xroniki ümumi venoz hiperemiyalar zamanı ayrı-ayrı üzv və toxumalarda özünə məxsus spesifik dəyişikliklər də baş vermiş olur. Məsələn, qara ciyər parenximatoz bir orqandır. Düzdür, burada uzun müddət xroniki venoz durğunluq davam etməlidir ki, qara ciyərdə ciddi dəyişikliklərə səbəb olmuş olsun. Çünki qara ciyərin kompensator mexanizmləri həddindən artıq yüksəkdir. Uzun müddət, yəni qara ciyər hipoksiyaya qarşı dözümlülüyü göstərə bilir. Çünki gələn venoz qanın digər orqanlardan gələn venoz qanın da qara ciyərdə uzun müddət deməli toplanması müşahidə olunur və bu əgər uzun müddət davam edərsə, təbii ki, parenximatoz elementlərin sıradan çıxmasına gətirib çıxarmış olur. Bu zaman bacıqların periferik hissələrində distrofik dəyişikliklər baş vermiş olur. Mərkəzi hissələrdə isə mərkəzi venalar və sinusoidlər həddən artıq dolu qanlı olduğu üçün perisinusoidal sahələrdə qan sızmalar baş verir və bu da qara ciyərə xüsusi bir görünüş verir ki, buna biz muskat qara ciyər deyirik. Ağciyərlərdə baş verən dəyişikliklər, deməli ağciyərin boz bərkiməsinə və buna biz siyanotik bir indurasiya da deyirik və siyanotik bir indurasiyasına səbəb olmuş olur. Bunun da özünə məxsus, yəni ki, bir inkişaf mexanizmi var. İlkin olaraq ağciyərdə olan durğunluq perivaskulyar sahələrdə qan sızmalara səbəb olur. Alveolların mənfəzində, deməli, eritrositlərin toplanmasına səbəb olur və burada bir yerli deməli bir hemosideroz inkişaf etmiş olur. Növbəti mərhələdə isə bu proses uzun müddət davam edərsə, birləşdirici toxumanın əmələ gəlməsinə və ağciyərlərin boz bərkiməsinə gətirib çıxarmış olur. Böyrəklər və dalaqlarda da yeniliklə bu mexanizmlə proses inkişaf edir və bu orqanların da deməli siyanotik olaraq indurasiyasına səbəb olmuş olur. Slaydda görünür. Yəni burada da yenə yəni də bir neçə slayd verilibdir. Böyrək, deməli böyrəkdə baş verən siyanotik indurasiyanın nəticəsində orqanın sağlam deməli böyrəyə nisbətdə görünüşü həm vizual olaraq görünüşü orqan öz rəngini dəyişmiş və bir qədər də deməli fibroz toxuma atmaları aydın formada deməli görmək mümkündür. Sonra sağlam qaraciyər, makroskopik və mikroskopik görüntülər burada öz əksini tapır. Qaraciyərin hipoksiya ilə bağlı olaraq P-distrofiyasının əmələ gəlməsi və uzun müddət davam edərsə təbii ki, qaraciyərin fibrozu və qaraciyərin sirrozuna qədər gətirib çıxarmış olur. Növbəti qan dövranı pozğunluqlarına bunların tam əksi olan, yəni arterial hiperemiyanın tam deməli əksi olan bir proses işemiyə aiddir. İşemiya da praktikamızda, təcrübəmizdə çox rast gəlinən bir patologiyadır. Buna azqanlılıq deyilir. Arterial qanın deməli toxumaya az gəlməsi nəticəsində üzv və toxumanın deməli müəyyən bir hissəsinin qanla təchizatının zəifləməsi deməkdir. Müxtəlif səbəblərdən baş verə bilər. Bu da kəskin və xroniki olur, ümumi və yerli olur. Xroniki işemiya zamanı orqanların parenximasında atrofik və distrofik dəyişikliklər və stromada birləşdirici toxumanın miqdarının artması baş vermiş olur. Kəskin işemiya
infarkt və qanqrenaya gətirib çıxara bilir. Səbəblər: ümumi işemiya əsasən ümumi qan itirmələr zamanı baş verir, amma yerli patoloji işemiyalar isə angiospastik, obturasyon, kompresyon və qanın yenidən bölüşdürülməsi zamanı müşahidə olunur. İşemiyanın nəticəsi orqanın funksional vəziyyətindən və onun yerinə yetirdiyi funksiyalardan təbii ki, əhəmiyyətli dərəcədə asılıdır. Yüksək funksional aktivliyə malik orqanla oksigenə tələbatı artmış olur. Arteriya divarında üzvi dəyişiklik olduqda onlar funksional aktivlik vəziyyətində orqanları qanla müvafiq şəkildə tam təmin edə bilmir. Digər tərəfdən onları müxtəlif spazm törədən amillərin təsirinə qarşı da həssas etmiş olur. Məsələn, obliterasiya dediyin endarterit xəstəliyi olan adamlar uzun müddət piyada gəzərkən ayaqlarında ağrı hissinin yaranması, stenokardiya zamanı, gərginlik stenokardiyası zamanı və fiziki emosional gərginlik dövründə deməli ağrıların başlanması, ürək nahiyəsində deməli bu proseslərin fonunda baş verir, işemiya nəticəsində baş verir. Slaydda da görünür, məsələn, arterial damarın daralması və yaxud da tamamilə tıxanması nəticəsində bu infarkta qədər inkişaf edə bilər. İşemiya təhlükəli bir prosesdir və sonda uzun müddət davam edərsə, yəni patoloji faktorun təsiri aradan qaldırılmazsa, infarkta gətirib çıxara bilir. İnfarkt dedi, həm nekrozda da adını çəkmişdi. Yəni dedi ki, infarkt nekrozun klinik morfoloji formalarından biridir. Eyni zamanda qan dövranı pozğunluqları fonunda da rast gəlinən deməli patologiyalardan biri sayılır. Deməli infarkt toxumanın qan təchizatının tamamilə kəsilməsi nəticəsində baş verən bir nekrozdur. İnfarktı ağır gedişli işemiyanın nəticəsi kimi hesab etmək olar. İnfarkt arteriyaların trombozu, emboliyası, uzun müddətli spazmın nəticəsində patoloji prosesə uğramış arterial damarların uzun müddətli prosesə məruz qalması və spazmın nəticəsində baş verir. Daha çox bu aterosklerotik dəyişiklikləri olan və qan dövranı pozulması ilə əlaqədar olan xəstəliklər zamanı ateroskleroz, hipertoniya, revmatizm zamanı meydana çıxan vaskulitlər, ürək qüsurları və s. infarktla nəticələnə bilər. Zədələnmiş arteriyanın elastikliyi azaldığına görə toxumanın funksional gərginliyi dövründə onlar genişlənə və toxumanı qanla müvafiq sürətdə qanla təchiz edə bilmir. İnfarkt özü nekrozda da dedi, yəni görünüşünə görə ağ infarkt, qırmızı infarkt və qırmızı haşiyəli ağ infarkt və eyni zamanda formasına görə isə müxtəlif formalarda ola bilir. Uzaq və qeyri-müəyyən formada görünə bilir. Təbii ki, bu da orqanın damar arxitektonikasından asılı olaraq deməli bu şəkildə görünə bilir. Ağ və yaxud da işemik infarkt, bu kolateral damarları çox az olan üzvlərdə rast gəlinir. Dalaqda, böyrəklərdə, ürəkdə. Qırmızı hemoragik infarkt kolateralarla zəngin olan orqanlarda rast gəlinir. Bu daha çox venoz durğunluğun nəticəsində özünü göstərmiş olur. Və qırmızı haşiyəli ağ infarkt isə bu da yenə də damar arxitektonikasına malik olan bəzi orqanlarda, xüsusilə də ürəkdə və böyrəklərdə rast gəlinmiş olur. Yenə də slaydda ağciyərin, sağ ağciyərin aşağı payında bir sublevral sahədə infarkt ozağı görünür. Sonra bu hemoragik infarktdır görünüşünə görə. İşemik insult və yaxud da hemoragik insult, bunlar da hər ikisi deməli ağ infarktın və hemoragik infarktın yaranması üçün belə deyək, zəmin yaradan patologiyalardır. Bu da beyin damarlarının tutulması zamanı, tıxanması zamanı, trombozu, emboliyası zamanı və uzun müddətli kəskin spazmı və yaxud da ki, damar divarının tamlığının pozulması və deməli qan sızmalar nəticəsində baş verən hemoragik insult formasında deməli özünü göstərə bilir. Hər iki halda beyin toxumasında infarkt baş verir. Sadəcə xarici görünüşünə görə və patoloji prosesin baş vermə səbəbindən asılı olaraq birini biz ağ infarkt, yəni işemik infarkt kimi dəyərləndiririk. Bu daha çox beyin damarlarının
aterosklerozu nəticəsində yaranır. Digər isə beyin damarlarının çəkiciliyinin artması, hemoragik qan sızmalar və yaxud da damar rektik olaraq cırılması zamanı baş verən qanatmaların nəticəsində baş vermiş olur. Slide'da miyokard infarktı göstərilir. Təbii ki, bu da koronar damarların patologiyası fonunda baş verir. Yəni koronar damarların uzun müddətli spazmı, xüsusilə də patoloji prosesə məruz qalmış, öncədən hialinoz, ateroskleroz prosesinə uğramış koronar damarların uzun müddətli spazmı nəticəsində baş verir və bu da hansı damarın tutulmasından asılı olaraq ayrı-ayrı nahiyələrdə özünü bir üzə verə bilər. Daha çox sol mədəciyin ön səhtində, ön yan səhtində, ürəyin zirvəsində, ön mədəcilər arası çəpərin nahiyələrdə özünü göstərmiş olur. Beyin damarının yenə də ateroskleroza, ateroskleroz prosesinə uğramış damarın spazmı tutulması, embolla tutulması nəticəsində baş verən bir infarktdır. İşemik infarktın görüntüsüdür. Nekrozlaşmış nahiyədəki dəyişikliklərə görə infarktın 3 növü var. Təbii ki, dediyimiz kimi, kollateral qan dövranı zəif inkişaf etmiş orqanlarda dediyimiz kimi bu ağ infarkt şəklində və kollateralarla zəngin olan damarlarda isə hemoragik infarkt şəklində inkişaf etmiş olur. İnfarktın inkişafında iki mərhələ ayrıt edilir. Yəni nekroz və orqanizasiya mərhələləri. Öncədən köhnə ədəbiyyatlarda infarktın 3 mərhələsi qeyd olunurdu. Yəni işemiyada infarktın bir mərhələsi kimi qeyd olunurdu. Lakin sonradan bunun bir miyokardın işemik distrofiyası kimi dəyərləndirdilər. Çünki işemiya hələ infarkt demək deyil. Çünki patoloji proses aradan qalxarsa və toxmanın qan təchizatı bərpa olunarsa, bu nekrozla nəticələnməyə də bilər. Ona görə hər bir işemiya nekrozun nəticələnmədiyi üçün bunu nekrozun bir mərhələsi kimi qəbul etmək düzgün deyil. Ona görə də infarktın iki mərhələsi ayrıt edilir, nekroz və orqanizasiya mərhələsi. Miyokardın kəskin işemiyasında distrofik və nekrobiotik dəyişikliklər üstünlüyü təşkil edir. İşemiya zonasında neuroglikoliz sürətlənir, toxmada tənəffüsü pozulur, oksilləşmə və fosforlaşma prosesləri arasında əlaqə pozulmuş olur. Sonra hüceyrədə öz glikogen ehtiyatını sürətlə sərf etmiş olur, yəni bir enerji defisiti yaranmış olur və elektrolit mübadiləsi, ion, natrium, kalium, magneziyum, kalsium ionları qandan və hüceyrə arası mayedən hüceyrə daxili mühitə keçmiş olur, xüsusilə natrium və kalsiumun konsentrasiyası hüceyrə daxilində artır, kalium və magnezium ionları isə xaricə çıxmış olur. Və bu da təbii ki, hüceyrə daxilində pH-in azalmasına gətirib çıxarır, sitoplazma zülallarının parçalanmasına, dağılmasına, denaturasiyasına gətirib çıxarmış olur və bu zaman autoliz prosesləri baş vermiş olur. İnfarktın nəticəsi prosesin inkişaf etdiyi orqan və toxumanın vəziyyətindən asılıdır təbii ki. Bəzən orqanizasiyaya uğrayan infarkt sahəsində kalsium dozları çökərək, hemoragik infarkt nahiyəsində dəmir birləşmələri sökülür, petrifikasiya və hemosideroz kimi özünü göstərir. Ürək əzələsində və böyrəklərdə dalaqda infarkt olduqda bu nekrozlaşmış sahə koaqulyasiyon nekroza məruz qalır və birləşdirici toxuma ilə əvəz olunur. Beyində və bağırsaqlarda infarkt prosesi kollikvasiyon nekrozla nəticələnir və s. Yəni bu cür dəyişikliklər baş verir. Təbii ki, bu orqanın spesifikliyindən asılıdır, onun hüceyrə tərkibindən, toxuma tərkibindən asılı və yerinə yetirdiyi bəzən də funksional fəaliyyətindən və fermentativ aktivliyindən asılı olaraq bu cür proseslər dəyişə bilir. Emboliya. Emboliya normal şəraitdə qanda rast gəlinməyən hissəciklərin qanlı hərəkətinə və damar mənfəzinin tutulmasına deyilir. Həmin simziyəsiyə embol deyilir. Yunanca embolun mənası içəri atılmaq, tullanmaq, paz mənasını vermiş olur. Bunların müxtəlif növləri var. Yəni, baş vermə səbəblərindən asılı olaraq tromboemboliya, qaz emboliyası, hava emboliyası, pi emboliyası, mikrob emboliyası, toxuma və yad sim emboliyası kimi təsnif olunur və hər biri
deməli praktikada, təcrübədə rast gəlinən patologiyalardır. Bunlar içərisində ən çox rast gəlinən tromboemboliyadır. Tromboemboliya cərrahi əməliyyatlar, travmalar və digər patoloji proseslər zamanı daha çox müşahidə olunur. Aşağı ətrafın dərin venaları və çanaq venalarında yaranmış olur. Arterial sistemdə isə tromlar ən çox sol ürəkdə və aortada əmələ gəlir. Və bunlar da qoparaq embola çevrilir və müxtəlif üzvlərdə infarktlar törətmiş olur. Ölçüsündən asılı olaraq, kalibrindən asılı olaraq hansı damar mənfəzini tutursa, o həmin orqanda da, toxumada da infarktların yaranmasına gətirib çıxarmış olur. Burada da slaydda deməli yad cisimin hərəkəti, qanda isə atero deməli ateromatoz bir düyündür və ateroembollar yaranması və bu da embol rolunu oynayır və toxuma qırıntıları bəzən və yaxud da ki bu sıyığa bənzər kütlələr qanla digər orqanlara daşınaraq infarktların yaranmasına gətirib çıxarmış olur. Bu isə beyin damarında deməli bifurkasiya olan yerdə embolun damar mənfəzini tamamilə tıxanması nəticəsində baş verən bir görüntüdür. Təbii ki, bu da infarkta səbəb olur. Ağciyər arteriyasının tromboemboliyası daha təhlükəlidir. Burada da bəzən ağciyər arteriyasının özünün kötüyündə və yaxud da ki, onun şaxələrində baş verməsindən asılı olaraq və yaxud da ki, trombun ölçülərindən asılı olaraq bəzən həyat üçün çox təhlükəli olur. Məsələn, iri tromlar qəflət ölümlərə gətirib çıxarır. Orta ölçülü tromlar isə ağciyərlərdə iri ölçülü qan sızma və sal mədəcinin çatışmazlığına gətirib çıxarmış olur. Kiçik xırda tromlar isə bunlar infarkt ocaqlarının yaranmasına gətirib çıxarır. Bəzən isə pulmonar arteriyada trombun damar divarında olan reseptorları, baroreseptorları qıcıqlandırması nəticəsində pulmokoronar refleks dediyimiz bir refleks əmələ gəlir və bu da ani olaraq deməli ürək dayanmasına sistoliyə gətirib çıxarmış olur. Qanaxmalar. Emboliyaların təbii ki digər növləri də var. Onların üzərində çox dayanmırıq. Slaydda bunları siz gördünüz. Hava emboliyası, qaz emboliyası, bi emboliyası, mikrob emboliyası, toxuma dediyimiz kimi və yad cisim emboliyaları. Qanaxma və hemorragiya. Qanın damarlardan və ürək boşluqlarından kənara çıxmasına deyilir. Qanın axdığı yerdən asılı olaraq xarici və daxili qanaxmalar müəyyən edilir. Mexanizmindən asılı olaraq isə, yəni qanın damar divarından kənara çıxma mexanizmindən asılı olaraq isə rektik, diabrozin və diapedez deməli qanaxmalar var. Rektik cırılma deməkdir, kəsilmə deməkdir, damarların travmatik zədələnmələri zamanı. Bu daha təhlükəlidir, bəzən iri kalibrli damarların cırılması nəticəsində qəflət olaraq ölümlər baş verə bilər. Diabrozin qanaxmalar, perdiabrozin bu yeyilmə, aşılanma mənasını verir Yunanca. Diabrozis bu daha çox xoralar, şişlər zamanı yaxınlıqda olan damarların prosesə cəlb edilməsi və baş verən qanaxmalar nəticəsində meydana çıxan deməli qanaxmalardır. Diapedez damar keçiriciliyinin artması nəticəsində baş verən qanaxmalardır. Bunların hər biri həyat üçün təhlükəli ola bilər. Təbii ki, hansı damarda baş verməsindən asılı olaraq və hansı toxumada və orqanda baş verməsindən asılı olaraq həyat üçün təhlükə törədə bilər. Tromboz ürək və qan damarlarının mənfəzində qanın həyatı olaraq patoloji laxtalanması prosesidir. Deməli, bunun mexanizmləri təbii ki, müxtəlifdir. Burada tromboplastinin əmələ gəlməsi, trombinin formalaşması, fibrinogenin əmələ gəlməsi və fibrinogenindən deməli, fibrin polimerinin əmələ gəlməsi və bunların hamısı tromboz üçün zəmin yaradır. Trombun əmələ gəlməsi səbəbləri haqqında bir çox fikirlər var, amma daha dolğun deməli, fikir Virchow tərəfindən söylənilibdir. Buna da Virchow triadası kimi ədəbiyyatda öz əksini tapır. Onun fikrincə trombozun səbəbləri 3 qrupa bölünür. Birinci, qanın tərkibində baş verən dəyişikliklərdir. Bu da təbii ki, koaqulyasiya sisteminin aktivləşməsi, trombositlərin sayının çoxalması, onların daha da adiyeziv olması ilə bağlıdır.
Bu bir sıra patologiyalarda doğuştan, aborttan sonra cerrahi əməliyyatlar zamanı, bədxəstəlik işlər zamanı və müəyyən intoksikasiyalar hallarında baş vermiş olur. Qanın axınının zəifləməsi ən çox bu venalarda müşahidə olunur. Varikoz yenəlmələr, sonra qapaq çatışmazlıqları, kapillyarlarda baş verən deməli stazlar, zamanı damarlarda tromların əmələ gəlməsi üçün zəmin yaranır. Qanın koaqulyasiya sistemi aktivləşmiş olur. Üçüncü səbəb isə damar endotelinin zədələnməsidir. Təbii ki, bu da müxtəlif səbəblərdən meydana çıxa bilər. Müxtəlif zəhərlənmələrdə deməli, yerli xarakter daha çox daşımış olur. Bəzi hallarda isə vaskulitlərlə bağlı olaraq iri miqyaslı, belə deyək, çox sayılı damarların zədələnməsi də endotel strukturunun zədələnməsinə səbəb olur və bu da endotel mənşəli tromboplastinin aktivləşməsinə gətirib çıxarmış olur. Trombun növləri. Xarici görünüşünə görə ağ trom, qırmızı trom, qarışıq trom və yəlin tromlar ayrı edilir. Ağ trom adından da göründüyü kimi burada eritrositlər bir qədər azlıq təşkil edir. Daha çox leukositlərdən, fibrindən və trombositlərdən ibarətdir. Arterial damarlarda daha çox rast gəlinir. Qırmızı trom isə eritrositlərdən, fibrindən və trombositlərdən ibarətdir. Tərkibində leukositlər az olur və bu da daha çox qanın axını zəif olan damarlarda, venoz damarlarda daha çox müşahidə olunur. Qarışıq trom, ağ və qırmızı trom dalğa deməli qatlarından ibarət olur. Bir alabəzək görünüşə malik olur. Əsasən venalarda, ürək və aortanın anevrizmalarında inkişaf etmiş olur. İalin trom parçalanmış eritrosit, trombosit və plazma zülallarından təşkil olunur. Əsasən kapilyarlarda inkişaf edir. Trom damarın əgər bir tərəfindədirsə, divara yapışmış formadadırsa buna divar önü trom və damar mənfəzini tamamilə tutarsa buna obturasyon trom deyilir. Trombun əmələ gəlməsinə təsir edən səbəblər ümumi və yerli olmaqla, yəni polifaktorlu patologiyadır, yəni çox saylı dərdindən artıq. Bu da yenə də damar aşağı ətraf damarının deməli trombozu göstərilir. Sonra damarların, arterial damarların aterosklerozu zamanı bu aterosklerotik düyünlər üzərində demə zədələnmiş nahiyələrdə tromların əmələ gəlməsi aid olan bir slayddır. Sonra mezenteral damarların trombozu, bunlar da çox təhlükəli bir prosesdir. Təbii ki, magistral damarın və yaxud da ki, onun kiçik şaxələrinin tutulmasından asılı olaraq bağırsaq divarında nekroz və bu qangrenaya qədər inkişaf edə bilər. Tromların diferensiasiyası, bəzən trombo emboliyalar zamanı, trombozlar zamanı ölümün baş verməsi tromboemboliya şübhə yaradır və bunun həyati tromb olması və yaxud da ki, postmortal tromb öldükdən sonra tromba bənzər qan laxtalarının əmələ gəlməsini mütləq verifikasiya etmək lazım gəlir. Həyati tromb konsistensiyası bərk olur, səthi tutqun olur, damar divarına möhkəm birləşir, dalğa üzərində nəbz vurğuları ilə bağlı olaraq dalğavari bir mənzərə görünür. Əsasən arteriyalarda rast gəlinir, ağ rəngdə olur. Postmortal tromblar isə konsistensiyası yumşaq olur, tez dağılır, səthi parlaq olur. Damar divarına çox asanlıqla damar divarından ayrılır və deməli, tez parçalanır, səthi də hamar olur. Əsasən venalarda rast gəlinir və qırmızı rəngdə olur. Yəni bununla müqayisə etmək mümkündür. Trombun təbii ki, ən təhlükəli nəticəsi dediyimiz kimi tromboembaliyalardır və yaxud da tromboembolik sindromlardır. Damar daxili yayılmış laxtalanma sindromu. Buna başqa adla tromboemorajik sindrom da deyilir. Orqanizmdə koaqulopatiyanın xüsusi və çox geniş yayılmış formasıdır. Bu zaman deməli bütün üzv və toxumalarda külli miqdarda yəlin tromlar əmələ gəlir və bu çox ciddi olaraq o üzv və toxumalarda nekrotik dəyişikliklərə gətirib çıxarmış olur. Yəni bir orqanlarda şok effekti yaratmış olur. Çox saylı nekrotik dəyişikliklərin fonunda da poliorqan çatışmazlığı inkişaf edir və bu da xəstələrin ölümünə yol açmış olur. Kliniki gediş və təzahürlərinə görə damar daxili yayılmış laxtalanma sindromunun 3 forması var. Kəskin forma bir neçə saat ərzində inkişaf edə bilir, yarım kəskin forma bir neçə sutka ərzində,
kroniki forması bir neçə ay və il ərzində inkişaf edə bilir. Deyil sindromunun əmələ gəlməsi əsasən onun aşağıdakı faktorlardan asılı olur. Ən çox ona səbəb olan faktorlar doğuş və abortlar zamanı çoxlu qan itirmələr, bölyanın maye emboliyası, sonra kəskin qan itirmələr, anemiyalar, toksikozlar, sonra müxtəlif yanıqlar, septik proses fonunda ağır travmalar, yəni yanıq şokları, ziftin qovması və yaxud da ki zift cırılmaları zamanı dölün hipoksiyası, bətin daxili ölü belə deyə dölün olması intoksikasiyanın fonunda DEL sindromuna gətirib çıxara bilir. Sonra xroniki formaları ağciyər, mədə və yoğun bağırsaq şişləri zamanı daha çox rast gəlinir. Məsələn, pankreasın şişləri zamanı uzun müddətli bu da intoksikasiya ilə və kanserogen faktorların deməli qanın koaqulyasiya sisteminə təsiri ilə bağlıdır. DEL sindromunun əmələ gəlmə mexanizmi bu gün də deməli müxtəlif alimlər tərəfindən özünə məxsus şəkildə izah olunur. Amma aparılan tədqiqatlar bunun əsasən iki səbəbdən baş verməsini göstərir. Qan dövranına massiv şəkildə toxuma amillərinin və toxuma tromboplastik substansiyaların tökülməsi ilə əlaqələndirilir. Məsələn, bədxassiyəli şişlər də dediyimiz kimi sonra qan leykozları zamanı, qan xərçəngi zamanı tromboplastinin aktivləşməsi və bunların uzun müddət qana tökülməsi ilə bağlı bu proses inkişaf edə bilir. Sonra ikinci mexanizm isə endotel mənşəli tromboplastinin, yəni endotelin yayılmış zədələnmələri zamanı baş vermiş olur. Bu immun komplekslərin intimaya toksiki təsirindən, istiliş vurmadan, gün vurmadan, müxtəlif yanıq şokları zamanı və hərarətin təsirindən baş verə bilir. DEL sindromunun inkişafında da bir sıra mərhələlər var. Bəzən bu ilkin erkən olaraq mərhələləri müşahidə etmək çətin olur. Ona görə xəstələr ağır vəziyyətdə klinikaya daxil olurlar. Birinci mərhələdə hiperkoaqulyasiya və yaxud da damar daxili aqreqasiya da deyilir buna. Kinin kallikrein sisteminin və komplementin fraksiyalarının aktivləşməsi zəminində orqan daxili mikrosirkulyator damarlarda mikrotromların əmələ gəlməsi və şok əlamətlərinin başlanması. İkinci mərhələ koaqulopatiyadır. Aqreqasiya və tromboz ilə əlaqədar trombositlərin sayının azalması, kəskin şəkildə fibrinin əmələ gəlməsi ilə fibrinogenin azalması prosesi davam edir. Üçüncü mərhələdə artıq fibrinoliz proseslərinin sürətlənməsi və tromların lizisi, yəni bu da antikoaqulyasiya sisteminin aktivləşməsi ilə bağlı baş vermiş olur. Çünki koaqulyasiya fazasında bu substansiyalar demək olar ki, işlənir, sərf olunur və tükənmiş olur və bu da qanın antikoaqulyasiya sisteminin aktivləşməsinə və kontrolsuz qanaxmaların baş verməsinə yol açmış olur. Dördüncü mərhələ bərpa mərhələsidir və yaxud da ki, qalıq əlamətlərin dərinləşməsidir. Əgər orqanizmin belə deyə, kompensator mexanizmləri və vaxtında deməli, aparılan konservativ müalicələr effekt vermiş olarsa, onda bu proses deməli, aradan qalxmış olur və ölümlə nəticələnmir. Bəzi əksər hallarda isə bu prosesin dərinləşməsi müşahidə olunur. Çünki bir tərəfdən üzv və toxmalarda baş verən nekrotik dəyişikliklər, digər tərəfdən isə antikoaqulyasiya sisteminin aktivləşməsi ilə əlaqədar olaraq orqan üzv və toxmalarda baş verən kontrolsuz, nəzarətsiz qanaxmalar poliorqan çatışmazlığından xəstələrin ölümünə yol açmış olur. Ona görə DEL sindromunda letallıq göstəricisi bu gün də yüksək olaraq davam edir. Yəni 50%-in üzərindədir. Trombozun nəticələri həmişə klinik olaraq və morfoloji baxımından da əhəmiyyət kəsb edir. Ən yaxşı halda aseptik autolizin baş verməsidir, yəni trombun öz-özünə ərimesidir. İkinci orqanizasiya mərhələsidir, yəni tromb damar divarına yapışırsa orada orqanizasiya məruz qalmış olur. Sonrakı mərhələlərdə petrifikasiya, damar trombun vaskularizasiyası, rekanalizasiyası, sonra trombun sıxılması, kontraksiyası və ən təhlükəlisi, təhlükəli mexanizmlərdən biri septik autolizin baş verməsi və o cümlədən də trombun damar divarından qoparaq embola çevrilməsidir. Növbəti qan dövranı pozğunluqlarından rast gəlinən formalarından biri də stazdır. Staz mikrosirkulyator damarlarda
Qanın reoloji xüsusiyyətlərinin pozulması ilə əlaqədar hemodinamikanın dayanmasına deyilir. Qanın hərəkətinin müvəqqəti olaraq dayanmasına deyilir. Yəni bu xırda kalibrli damarlarda daha çox müşahidə olunur. Bu zaman eritrositlərin kapiller daxili agregasiyası bir-birinə yapışması baş vermiş olur. Qan müvəqqəti olaraq hərəkətini dayandırır. Lakin trombozdan fərqli olaraq burada deməli tromb əmələ gəlmir və eritrositlərin hemoliz də baş vermir. Stazın baş verməsinin əsas deməli səbəbi fiziki, kimyəvi, infeksiyon, allergik reaksiyaların təsirindən yaranmış disirkulyator pozğunluğudur. Staz geri dönən bir prosesdir. Lakin uzun müddət davam edərsə, təbii ki, bu DEE damar daxili laxtalanma sindromuna və tromboza yol aça bilir və bu zaman həyatı vacib orqanların funksiyalarının pozulması, orada xırda nekroz ocaqlarının yaranması ilə bağlı olur ki, bu da həyat üçün təhlükəli ola bilər. Stazın xüsusi bir növü kimi slaj fenomeni arid edilir. Bu zaman mikrosirkulyator damarlarda qanın bütün formal elementlərinin bir-birinə yapışması baş vermiş olur. Plazma qatılaşır, qatılığı yüksəlmiş olur. Ətraf toxumalarla mübadilə prosesi çətinləşmiş olur ki, bu da toxuma qan dövranının pozulmasına gətirib çıxarmış olur.